axırıncı vəsiyyət oldu ki, övladlarım mənə tapışırdı. Bir də anası mənə tapışırdı ən çox da ki, anamın heç kimi yoxdur. Anamın yanında durur. Mən onu qorxuram deyəndə o deyirdi, mən iki dəfə ölümdən qayıtmışam, iki dəfə düşmanları məhv eləmişəm. Bunda da məhv eləyib, Qarabağımızı alıb gələcəm. O mənə deyirdi, səni Şuşada aparıb gəzdirəcəm. Ata Qarabağ müharibəsi qazisi, dayı İtkin. Onu vətənpərvər ruhda böyüməsində bu amil böyük rol oynayıb. Vüqar Bünyadzadə atasının müharibədə aldığı travmalar, anasının gözü qarşısında çəkdiyi qardaş həsrəti onu bu cür düşmənə nifrət, vətənə sonsuz məhəbbətlə böyütdü. Onun niyyəti o idi ki, mən daimin qisasını alacağım, mürova çıxacağım. Sürünə-sürünə də olsa, çox onların arzusuydu, yəni ürəyində arzusunu tam yerinə yetirə bilmədi. Amma sağ olsun 44 günlük döyüşdə salamat qalan uşaqlarımız, onun dayısını da qısasını yaxşı olanlar aldı, özü də aldı. Mən ona görə əyağımın üstündə dik durdum ki, amma mənim qardaşımın cinazasına heç kim girmədi, gəlmədi əlimizə. O evin tək oğlu olsa da, hərbiyə böyük həvəslə getdi. Döyüşlərdə göstərdiyi şücayəti ilə döyüş dostlarının da yaddaşında bir igid kimi qalıb. Gedim də oraya dedi ki, ermənilərin qanımızı alacaq ermənilərdən. Məsələn, o dayısı şəhid olmuşdu, dayısına görə deyirdi ki, qanını alacaq ermənilərin. Mən fəxr edirəm. Nə fəxr edirəm ki, şəhid bayısıyam. Mənim xalalarıma, anama şəhid bayısı qismət oldu. Hər xalalarım, anam harası gedəndə başı dik gedirdi ki, mən şəhid bayısıyam. Ona görə mən hər zaman başımı dik tuturam. O igid oğlana görə, o bizim igidimizdir. Bahadurzadə yəni çox böyük bir nailiyyətlərlə vuruşmuş və vətəni üçün öz canından və qanından keçməyə hazır olan bir igidimiz olub və canından və qanından keçmişdir. Vüqar Məmmədoğlu Bahadurzadə 1993-cü ildə Yevlax rayonunun Malbinəsi kəndində anadan olub. 2011-2013-cü illərdə həqiqi hərbi xidmətini başa vurub. 2014-cü ildən etibarən Azərbaycan ordusu sıralarında müddətdən artıq xidmət hərbi qulluqçusu kimi xidmətinə davam edib. O, 2016-cı ilin aprel döyüşlərinin də iştirakçısı olub. 44 günlük vətən müharibəsində isə Talış, Suqovşan kəndlərinin azad olunmasında iştirak edib. Son döyüşü Ağdərə istiqamətində olub. Müharibədən 20 gün sonra Ağdərə istiqamətində ermənilərin hücumunu dəf edərkən şəhid olub. Daşqın Abdullayev, Elşən Əhmədov, Nərmin İbrahimova, Yevlax.